Türkiyədə Ağdəbəliyə getməli, ona görə qalmışam belə. Ona görə burada... Qurban kəsib gəldi. Əskərlərə çörək paylayıb bu iki körbə. Gödəyə ömrüyü qızı, ana gözünə. Yildi nəyini? Durub yerirdi əskərlərə, keybi qızına qarışıq. Ana qızına, ata qızına. Onun əmrisi oğlu gedər. Qardılar bilmədi ki, nə anasının xəbəri oldu, nə ölmüş bibilər bildi, əmilər bildi. Heç kez belə bir də onda eşitdik ki, öldürüb verirlər üstümüzə. Belə iş olar, bunu hara yazmaq olar oğul? Hara demək olar oğul, bilmirəm. Nə vaxt məlumat aldınız ki, bəs oğlunuz? Mənim oğlumdur. Onun oğludur, mənim oğlum budur. Mənim oğlum miniyə düşən budur, qadın qalın. Bu da əskərlərə işləyirdi. Axşamacan onlara yemək, öz saxladığı heyvanı qurban kəsib gəldi, yerdə ermənilər qoymuş, miniyə gəldi. Vala, və onun əmrisi oğlu, xain ola bilər, vala. Bax, bu sualı kimə verir? Əl uzaq, o əskərin birinin nə ehtiyacı olsa əl geri qayıtmır. Hamısı öz balamız hesab olunubdur. Balalarımız da özümüz kimi. Mən buradan 92-ci, 93-cü ildə hərbidə bu Tərtərin Qaraqcı qapanısında olan və əskərlərdən müraciət eləyirəm ki, mən Quliyev Mətləbin oğlu, mən Əhmədov Valdənin oğlu, sizin gözünüzün qədər nə qədər sizə xidmət eləmişik, vətən xaini ola bilərdimi? Top qırat bir tərəfimizdə, top bir tərəfimizdə. Biz nə müsibətlə yaşamışıq bu kənddə? Bu kəndin təkcə 8 dənə mülkü şəhidi var. Neçə dənə hərbi şəhidi var? Onu sizə orada məktəbin qabağında vururlar. 12 dənə hərbi şəhidi var. Hamı körpə-körpə, bir yaşında balaları yetim qalıbdır. İnanın sizə, hökumətin tankı topu olmayanda, indi onun gəlsin, valideyn gəlsəydi deyərdim, qayqaboltdan top düzəldib, erməniyə top atılıb. Lapaqqa ilə, yava ilə biz bu kənddə oturmuşuq. Ermənin qarşısında bizim balalarımız satqın ola bilməzdi. İndi bu hadisə haqqında da. Bu hadisədə 2016-cı ildə aprel döyüşlərində oğlum, mənim oğlum maz maşını sürürdü. Məhz yenə çıxmışdı isə aprel döyüşlərində iştirak eləməyibdi. Yalançı bir məlumat əsasında bizim bu kəndi, özümüzün bütün bu kəndin hərbidə işləyən balalarını yaman günə qoydular. 6 il o oğlan çəksəniz görsəcək, 6 il oğlan hərbidə işləyibdir, nə qədər mükafatlı zadı var. Onu aparıb ölümcül əsəb xəstəyən turf qaytarılıbdır. Yəni bizim o uşaqlar ki, aprel döyüşlərində can qoyan oğlanlar, döyüşən oğlanlar, hələ mən öz oğlum deyirəm, mənim oğlum döyüşmür, mənim oğlum, bu maması buradadır, gəlibdir, mənim oğlum aprel döyüşlərində maz maşını götürüb sürürdü, özü də məzuniyyətdə idi, məzuniyyətdən o qutarmağını gözləmədi. Tez bax, o odun yalamışın qayıtı getdi maşını, Hüləvətli meşəsində gəncə arasında hərbi yük daşıyırdı demirəm. Hərbi yük daşıyırdı. O yıxılıbdı, qoy onu bizə mamasına deyəcək, maaş bildirməyibdi. Qolu çırıb çıxıbdı, deyələr ki, qorxdu qaçdı. Qorxdu qaçdı, o göstərməyibdi. O cür döyüşü, canı yandıran bu hərbidə belə bir oğlu, bugün vətən xaini çıxardırlar. Deyirlər ki, biz onun adını təmizə çıxardası olsaq, gələnə qədər paqonlar başlar. Burada müraciət edirəm. Hikmət Həsənov, sən general idin, bundan artıq nə istəyirdin sən? Sən kim olmaq istəyirdin? Sən bizim balaların üstə durub, niyə dərisini yonurdun, niyə dırnağını çıxartdırırdın? Sən olmazın müsibəti niyə eləyirdin bu balalara? Bu dediyiniz işgəncə faktları harada təsdiq olunur? İşgəncə faktları uşağı yığıb. Ölüm kağızında. Ölüm kağızında. Mən sizə bir də vermişəm. Deyəmin şahidlər var. Mən bütün əlimdə sənədlərim var. Özləri verib təsir etdi. O qədər tələb eləmişəm ki, yüzətən kiftansım əlimdə var. Bir meşox məktublarım var. Yazmadığım yer qalmayıbdır. Tələb eləmədiyim yer qalmayıbdır. Bugün Nərgət deyir ki, o uşağın deyir, adı çıxası olsa gəlir nə qədər paqonlar geçsin. Sənin paqonun yerə girsin. Ay alçaq oğraşlar. Mən onu zulümlə saxlamışım. Sizin kimi, siz balalarınızı pambıq üçün saxlamışsınız. Mən zulümlə saxlamışam. İndi məhkəmə nə yerdədir? Hansı mərhələdədir? Mən nə məhkəməni burada açıq, heç bir şey. Sadəcə çalışırlar ki, bir qrup hərbiçini və yaxud da görənlərin bir reçəsini vətən xaini çıxartsınlar. Özləri bilə-bilə ki, burada vətən xaini yoxdur. Bax oğlum, görəsiniz, burada şar qaldırır. Dövlətimiz 3 milyon xərç çəkirdi, o şarı göyə qaldırır. 25 kilometr bu tərəfə, 25 kilometr o tərəfə. Müşovul keçdə belə görükür. Şahin gözlər var, gecə görmə cihazda var. Dövlətimiz elə gözəl hərbi yaratmışdı. Sizə deyim, heç bir şeyə ehtiyacımız yoxdur. Ali baş komandan başçılıq aldı, heç nəyə ehtiyacımız yoxdur. Biz çox arxanıdıq, heç bir narahatçılığımız yox idi. Amma 2017-ci may ayı hadisələrindən sonra millət hamısı bilmir ki, nədir, heç eləm ki, dövlətimiz yoxdur. Biz çaşqınlıq içindəyik. Bizim birdən müraciət edirik prezidentimizə, belə xanıma müraciət edirik, Azərbaycanın qeyrətli oğlanlarına müraciət edirik ki, bu kəndin, bu cəmaatın, bu sərhəddə yaşayan cəmaatın başına boynunu yaşdılar.
Bu cəmaatlar hərbi qədər burada can qoyubdu. Nə qədər evləri dağılanlar var, nə qədər yaralılar var, 8 bəyəxtə mülkü şəxs var. İndi miniyyət düşən oğlan gəlibdir, atası miniyyət düşür. Yəni o danışsınlar, mən adıma sayım 8 mülkü şəhidi, bu cür kəndin balalarını aparıb, hamısını apardılar bala. Hərbidə işləyən balalarımızın hamısını apardı, ölümcül, çoxu komada düşdü. Elə uşaq var ki, yanından kəsib ayağına calaq veriblər. Xırtdəyini kəsib orada məhkəmədə görürəm mən. Elə bir müsait, Xocalıda bu faciə törənməyib oğlum. Xocalıda bu faciə törənməyibdir. Səsimizi Azərbaycanın qeyrətli oğlanlarına çatdırın. Burada Mehriban xanıma, İlham Əliyev canına müraciət edirik hamımız ki, bizim bu kəndə qəhrəman kənd, qəhrəman şəhər adı vermək əvəzinə bizi bu kəndin mülkü şəxslərini də apardılar ki, güya ki hərbiçilərə qoşulu verməyini istəyib, güya bunlar seçilərini almışmış yalan məlumata görə. Bir qrup hərbiçi ilə, bir qrup mülkü şəxs birləşib verib Erməniyə. Heç nə tapmadılar. O 4 nəfər mülk şəxsinin cibinə Nəşə qoyub 2 ildə 1 il altı yatır. Dörd dənə mülk şəxsimizi qoyublar içəri. Ki güya ki 70 yaşında ürəyində problem olan Tofiq bir insan. Bütün hamı tanıyır ki necə oğlu, necə kişi idi. İçəri qoyub bir şey tapmadın. Sən bu müsibəti niyə bizə yaşadın? Ay alçaqlar. Oğlunuz haqqında olan sizin danışan necə oldu və o necə həlak oldu? Mənim oğlumun kombatda gəlib danışır. Bütün xidməti yoldaşlar dedi. Bir Quliyevçi mətləb oğlu, bir nömrəli xidməti vəzifəsini bilə və yerinə yetirən oğlu olubdur. Nə mülkü həyatında, nə hərbi həyatında bir nəfər gəlib deyəməz ki, mənim oğlum səhv bir addım atıbdır. Hətta o qapımızı heyvan da satıb bu dövlətin bu maşını yemək maşını sürəndə qabaqca indi yox. Aprel döyüşlərində qabaq sürüb yemək maşınını. O xərci ona 3 manat təsdiqlətdim də. Gəldilər, yoxladılar da. Əmsinə bir gedirmişdi o şey düzəldə mexanikin yanına. Onun bir nəfər indi gəlib nağarlar, dərsin soyub, dırnağını çəkmiş bir uşaq gətirirlər, şəkil çəkdirmişdim deyir. Ona görə mənə dedilər ki, ya bunun düzünü danış, ya da səni nəyə görə şəkil çəkdirməyən adamın ölüsün qoyulur adamın üstünə. Hərbi prokuror çağırıb deyir ki, o şəkil çəkmişsən, sən onu deyəcək ki, Quliyevçin ölüb, sən öldürmüşsən bunu. Ya da biz deyəni deməlisən, eləmi? Bunu gizlədirlər, biz deyəni deməlisən, deməlisən sözünü gizlədirlər. Amma deyir ki, düzünü danış, nəyə danışmaq? Şəkil çəkdirirdin sən. Nətər ola bilər ki, bir oğul, hamı bildi, can adına qurban vermiş bir oğulun büyünləri. Gör bizim, mən inana bilmirəm oğlum, Allaha and olsun inana bilmirəm ki, bu nə cür hərbiçilik, bu nə cür Azərbaycançılıqdır. Mən burdan deyirəm ki, ulu öndərimiz deyirdi ki, mən fəxr eləyirəm ki, Azərbaycanlıyam, amma mən bu gün o söz deyə bilmirəm. O gün gəlsin, yaransın ki, mən də deyə bilim ki, mən Azərbaycanlıyam. Onlar Azərbaycan əsgərini, orada vəkillər var, ciddi cəhdinə çalışırlar ki, Azərbaycan əsgərini ləkələsinlər. Heç bir Azərbaycan əsgər erməni işləyə bilməz. Hamısı yalan. Bunu tutaq ki, Şahin Göz deyir, şarı deyir. Bizim 3 dənə raket P2 güvənəyə çıxardır. Çəkil çıxarış çıxart. Mən orada deymişəm məhkəmədə. Gəti sübut gəti deyirəm. Mənim oğlumun atacağı bir səhvatımı hər bir işlənən cinayətin sübut qoyulur qarşısına. Sübut qoyulur qabağına. Deyirlər ki, sən bu cinayəti işləmişdin, eləmi? Hansı sübutla mənim oğlumun vətənxanı çıxartmaq istəyir bunlar? Sübut versin bana. Sübut çıxartsın ortaya. Mənim 11 nəfər tutulan oğlanların içində oğlumun adını veriblər. Gedib hamısını tapıb maraqlanmışam. Türmənin ağzına doğramışam ki, xəbər alın görüm mənim. Heç bir mənim oğlumu tanımır. Nə tər ola bilər Şəfaət İmranova burdan deyirəm. Erməni işləyən sənsən alçaq bir qeyrət. Nə tər ola bilər ki, sən verdiyin 11 nəfəri mənim oğluma qərar çıxardırsan ki, hə bu filan kəsə əlaqədar olub erməni işləyibdir. Onun heç bir mənim oğlumu tanımır. Sübutunu ver mənə. Erməni işləyən sənsən. Sənin əlaltılarındır. Hikmət Həsənovdur, Babək Səmətlidir, Qiyas Abbasovdur, Temur Məmmədovdur. Bu, əgər burada erməni işləyən vardırsa, niyə bunlar ortaqda gəzir? Bu komanda, bunların dərisi soyulmalıdır. Xalq qarşısında bunlar asılmalıdır. Bu generallar, bu işləyən hərbiçilər xalq qarşısında asılmalıdır. Nəinki tutmaq, hələ bir ortaqda gəzir. Oğlum, bir onu deyim sizə, gətirilən məhkəmədə bilirsən nə qarır? Biri əli tutub, biri ayağını tutub, əlində polkovnik. Polkovnik ölənlər gedib çöldə hərbidə işləyir. Bu, hansı hərbiçiliyə aid uyğun olan işdir? Azərbaycan buradan yenə müraciət edirəm Ali Baş Komandana. Azərbaycanın bu cür oğlanları öldürən gədələr ortalıqda gəzir. Öldürülən tutulanlar günahsızlardır. Günahkarlar çöldə gəzir. Köçürsün, heç bir şəraitimizdə yox. Buyur, burada əmsi, bibisi, bir nəfər tapsın, danışdırın bunları oğlum. O nətər oğul olduğunu danışdırın ki, onun istəyir mülkü həyat olsun, istəyir hərbi həyat olsun. O bir oğludur, onun hərbisi kombato söz deyir ki, Elçin deyirdi, işə gedə biz deyirdi ki, bir dəfə gecikməsi yoxdur. Bir gecikməsi yoxdur. Bir dəfə 5 dəqiqə gecikənə xəbərdarlıq verilir. İkinci dəfə gecikəndə töhmət verilir. Üçüncü dəfə gecikən cəzalandırılır ya qubağa atılır. Nə tər olur bu oğluma? Mən 5 dənə təşəkkürnaməsi, 5 dənə sırf açmışam. Sual verdim oğlum, nəyin lazımdır sənə bu təşəkkürnamə? Sevinirsən ki, ana oğlum bir təşəkkürnamə də aldı. Deyir ki, ay baba, gələcəkdə hərbidə yüksəlmək üçün mahkəmə olacaq. Bəlkə getdim hərbidə işlədim, gələcəkdə işlədim. Niyə seçildi Azərbaycanın qeyrətli oğlanları? Hamısı ağır işgəncədən keçirildi.
Nə səbəbə görə? Onlar tutduğu da ən qeyrətli olan qeyrətsiz bir kişidən qovlar içəri. Örgətmə yollayında onlar orada çəkiliş eləyəcəklər özləri də qanların qaşığa qoyub oturanlar da ki, bizim uşaqlarımız içəri özünü öldürür ki, niyə oturmuşsunuz bizim heç zat yoxdur, orada heç bir günahımız yoxdur. Hamısı yalan məlumatlar. Mənim burdan deyəcəyim var bir kəlmə. Mənim prezidentə qəbula düşmək istəyirəm. Mehriban xanım, bir ildir çalışıram bu yollardayam bala. Mən ən ağır xəstəmi qoyub ölümcül qoymuşam. Mənə zəng elədilər ki, qız ölür, gəl dedim, aparın, bastırın, qayıtmayacağam. Mən burdan deyirəm sənə Hikmət Həsənov, mən burdan sənə səslənirəm. Sənin balan mənim balam kimi olsun, alçaq bir qeyrət. Sən bu hərbini Azərbaycanı dağıtdın. Hərbi dövlətin ürəyi deməkdir. Sən bu dövlətin ürəyini çıxartdın alçaq. Onun qasturu təmiri çıxartdın qalçaq. Mən sənə deyirəm, niyə boyun oynadın? Sənin hamısı deyir, elə bilirsən ki, kimləri saldada bilərsən? Bu kətdə yaşayanları heç kəs saldada bilməzsən. Bu kəndin balalarının, qeyrətli balalarını apardın, dərisini çıxartdın. Hamısını dəli elədin. Mən niyə qırdın? Sən hardan bilirsin ki, çatıran kimi sən deyirsən ki, paltarını sorub atırsan ki, 2 saat durmadan döyüb, toka verirsən, deyirsən ki, deyirəm, erməniyə işləmişəm. Ya deyəsən, erməniyə işləmişəm, ya öləsən. Yol yoxdur. Ya kimsə üzə durmalısan, at çəkməlisən. Ya özünə şər deməlisən, ya yoldaşına şər deməlisən, ya ölməlisən. Mənim oğlum canın adına qurban verən bir oğlu, sən bu günləri özün paqon daşıyırsan deyinə, vətən xayını çıxartmaq istəyirsən, onu bacarmayasan, gərək məni öldürəsən. Şey, oğlum kimi. Burada ölüm hadisəsi baş verib. İşgəncə ilə. İşgəncə ilə. Bir dəqiqə. Bəs hərbi prokurorluq bununla bağlı cinayət işi açıbmı? Bax oğlum, qoy deyim, Allah sən dadına yesin o söz dedin. Çünki mənim başıma o qədər deyiləcək sözlərim var ki, indiyə qədər elə bilirdi ki, bir qrup hərbiçi bu işi törədibdir. Mən qərarı 4 ay süründüm, neçə dənə ərizə yazandan sonra, neçə dənə qapılarına gedəndən sonra, dalğından sonra o qərarı aldım. Onda bildim ki, hərbi prokurorluq bu cinayəti özü törədibdir. Çünki ayın 3-ü günü, mayın 3-ü günü qərarda göstərir ki, mayın 3-ü günü Şəfaət İmranovun sədrliyi altında bir neçə başqa baş prokurorluqdan yazırım, Daxili İşlər Nazirliyinin bir qrup işçisi olmaq şərti ilə vətən xayına cinayət işi açılıbdır. Emin Vəliyev bu istintaq aparıbdır. Emin Vəliyev, sən müstəntiqsən, istintaq aparırsan, cinayətkar ölməməlidir oğlum, cinayətkar dörd gözlə qorunmalıdır. Əgər Mehman Hüseynov həqiqətən də erməniyə işləmişsə, bu var isə, niyə öldürdünüz Mehman Hüseynovu? Sonra da deyir ki, uşaqlar hərəsinə bir ad qoyurlar, hamısını dağıdırlar. İndi də qapı-qapı gəzdirirlər ki, bunların hamısını razılığını alsınlar ki, şikayət eləməsinlər. Kim bu zulmən ölmüş oğlanın pulunu alacaq, sənin o mimanatını alacaq, qanından keçəcək. Heç 1 milyon versən də keçməyəcəm oğlumun günahından. Hərbi prokurorluq onu deyirəm oğlum. Bu cinayəti törədən hərbi prokurorluq, bu istintaq aparan, təzdən də deyirlər ki, sən bu işi gör, hansı məqsədə uyğunluq var, bunu çox gözəl dedin oğlum, Allah sənin dadına yetsin. Bu istintaq aparan hərbi prokurorluq aparıbdır. İndi də öldürən, prokurorluq özü öldürübdür, hərbi prokurorluq. İstintaq zaman öldürmüşsən, gəl alçaq, indi istintaq eləyirsən vətən xani. Sən məni vurub öldürmüşsən oğlum, sən mənə nə deyirsən özünü müdafiə xətrinə, məni günahlandırasan da. Yox, tutaq ki, adam vətən xainidir və dövülübdür. Bəli, bəli. Dövülüb, öldürülübdür. Hə. Buna görə də işgəncəyə görə cinayət işi açılmalı. Bəli. Açılıb mı cinayət işi? Bu cinayət işi açılıbdır. Güya bir 4-3 nəfər, bir 5 nəfər bir qovlar içəri. Onlar da çır-çır çığırışır ki, bizim günahımız yox, dərbi prokuror qırıb uşağı. Bunlar da zabitlərdir. Yəni. Orada gizirlər də var, leytinat da var, mayor Fad Ağayev, alçaq bir qeyrət. Deyəcəm mənim heç bir şeydən qoyur. O alçaq saldat gəlib danışır. Deyir ki, Fad Ağayev alçaq məni içəridə zorladı. Orada alçaq vəkillərdən deyir ki, 350-yə qədər orada saldat xarır. Heç bir saldat da ola bilməz. Azərbaycan əsgəri heç vaxt gedir mənim altına yıxıla bilməz. Bir qeyrət, siz nətər Azərbaycançılığı qəbul edirsiniz? Mənim oğlum ölübdür. Mən oğlumuna fəxr eləyirəm. Eləmişəm, eləyəcəm də. Ömrüm o oğul, elə oğuldu, mən ona fəxr eləyirəm, eləyəcəm. Bəs siz nə eləyəsiniz? Azərbaycan adına qara ləkə yaxırsınız. Azərbaycanın qeyrəti